Ay yıldız evi gargı şerer oldu. Başlandı isaret gemi. Ondan beter oldum. Dünyaya hanımlı geliyem. Ah derbeder oldu, derbeder oldu. Zeynep gün batandan sonra herkes xarabatı rozuya müştəridi mənə qulaq as. Ay alimlər ki, heyət yaylaşıb sizə, sizə canım qurban, çavanlara, aqsaqqallara qoşulubsuz. Zeynep qətl o qarət qutarandan sonra bir məşşi alıb əlinə Əbəlfəzin əvəzində səqqalı qəlib Bir dənə rozə deyəcəyəm Əgər 100 il bundan belə də bura gələ bilməsəm, bu rozə məni sizin yadınızda saxlar. Bu rozə qoymaz mən yadından çıxam, məni də bir dua eləsəm. Ay, suyu paylay, əvvəl oğlu ölən nənələr. Onlayan qardaş ölən bacılar Bir tərəfdə dədəsi ölən balalar Zeynəbdir, gördüm nə hərəmlərə, nə bacılara Heç kəsə əman vermədim Gördüm tez rüqəyə gəldi qabağa Amma o sudan bir can verməm Zeynəb deyə təəccüb elədim, bu uşaq çox ədəblidir. Yadıma gəlməyin deyəcəm, böyükdən qabağa keçir. Özü özümdən dedim, ətmən susuzdur, qoy suyu vermişsin. Amma suyu alanda gördüm, vurdu məcərini qaldılar, yüz qoydu gedə. Bana bəniyə belə eləcə, dedi, əmmə özümə istəmiyəm. Bahara, bahara dedi yapar yap susuz ölen babama benim babama su vermediler babamın başını susuz kestiler Səy elərəm su içməyəm, da nə qədə eləyə bilsəm su içməyəm, əlləşərəm. Məxsusən məhərrəmin 7-sindən ki, heç su içmərəm oxuyam. Qalan günlərdə roza oxuyanda səy elərəm içmərəm. Zeynəb, xanım buyur ənə. Hərəmləri düzmüşəm, biz zəfəyəm Bacıları düzmüşəm, biz zəfəyəm Mən hər bir nəfər rədd oluyam, keçiyəm qabağa Xanım buyurayım, mən qabağa keçdikcən Görüyəm, rubab da bir qədəm özüncə
Akırdə yetişdim rubab. Ona mənim ömrüm qurban. Mənim eşqimdir da. Ömrüm xanıma qurban. Su icarı belədim. Rubab. Bu sudan səndə meylənə. Dedi xanım, mümkün olsa mənə tarif eləmə. Dedi hami meylənə, bu hami içib gərək səndən içəsən. Gərək gəldi Zeynəbə nə deyə bilər? Aldı o sudan bir cürə içdi, qutardı. Zeynəb balaları yuxuya verib, bacılar yatır. Dədəsi öləm, balalar yatır. Oğlu ölən nədələr yatıb, amı yatandan sonra Zeynəb neçə gündü yorulubdi, cənazə daşıyıb xeymələrə. Yara bağlayıb, sinə sağlayıb, şeynə ağlayıb. Əyləşdi xeymənin qabağında, istədi bir dincin ala, axı, bir nəfəs çəkə. Elə bir nəfəs çəkəndə gördü bir ha, bir hay qozandı. Dedi Allah, kimdi qoymur balalarım yatım ya. Can, bəzilər bildi ya, nə deyəcək? Yavaş yavaş gəldi gördü Leyla yatım. Necmə yatıb, Səriyə yatıb, Səkinə yatıb. Bir dənə rozə deyəcəm, ev yıxan rozə. Gördü Rüqəyyə dəyəndi, valla bən kimdi qaymək, balalarım yada. Belə qulaq asanda gördü xeymə dalında bir qəraltı görsəni. Bir xanım belə əli ürəyinin başında əyləy düzəni. Qulaq asanda gördü yana yana deyə əli. Sən bu vəxtlər su kəmər Qəmimi atmamışam Gələ bilsən gəl oğul mən oyağam Ucadan dənər əlü qalxız Hüseyin Səsim ağlamaram gəl Rubab rozəsidir ha Dırnaqladığın sinəm oğul Dağlamaram gəl Əsqər canı da Əllərimi bağlamaram Cəbalımı Niyə yatmışsan? Xanım Sən mənə əmr elədin o sudan biraz mənlə meylələdin Nə olub? Xanım, dünən balam var idi, sütüm yox idi. İndi bu gecə sinəmə süt gəl, sütüm vardı. Balam yoxdu. Rubab, səndən sonra burada oğlu ölən yoxdur. Bunlar bənə cür yatırlar, səndə yat da. Fikirləşmə, Rubab. Hey, əli, boş əli tərpətmə. Beşiki yaparmışlar, Rubab boş əli belə tərpədi. Boş əli tərpətmə, yıxılıyor. Dedi xanım, vallah məndən yatmışdım, amma bir yuxu gördüm, dən yatamıram. Nə gördün? Xanım yuxuda gördüm, Əli Əsqər gəlib. Necə? Qahi gördüm yereyi. Əkbərə bənzər gözü var. Dil açıb nazlı rüqəyyəm kimi. Şirin sözü var.
canım kolumu açtım dedim balaca kucağıma. Bir de gördüm Əliyəskər o balaca əlin qalxızdı. Oğul niyə gəlmirsən kucağıma? Baktı baktı nənə küsmüşə. Niyə bala? Üç gecə nə bir içim su, nə də süt verdin ana. Ələ yaq çalmağı da sən mənə çox gördün. Nənə qolumu bağlamaq üstə səndə küsmüşəm. Can, nə qəşəncə ağlayın, maşallah, maşallah. Bu balaca uşaqlar nə cür ağlayırlar, ay böyüklər, ay cavan. Belə ağlayırlar, cavan. Gedinən ön əlindən əyağınlanır. Əgər nənən sənə düz süt verməsəydi, əgər aton düz çörək gətirib verməsəydi, ələn Allah yerlərdiydi. Bəzilər deyə gəlirsən, utanıram, müqəyyədəm, gedəm nənəmin əlindən öpəm, atamın əyağından öpəm, evi yox, sinnin o cür icab eləyək. Qoy yıxılsın, yazsın, yatandan sonra ged yamaçalı üzü qoya yaqlan. Dənən nənə, başıva dolarım, ay nənə, nənə. Lay lay səsü və darıqmışam, nənə, nənə. Əgər üzü və gəlmişəm, anlamamışam, ay nənə. Ay ata, görərsən başın qal olar quşiyə, telegrama, instagrama, fəzayə cazi. Bir də görərsən dədə getdi, nənə getdi. Heç oturub doyunca bir nənənin üzünə baxan meyibsən. Oturub doyunca babı ona danışan meyibsən. Getdi nənənə əlüçə başıma məni dua elə, akibət bəqəy. Uşaqlıqda necə başım yalardı dizin üstünə ötür mənə laylayacaq. Başım adalar nənə, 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 nənə. Ağa, dünyanı bir gecə əhd elə, əhd elə məhərrəmə qaba, qoy rizq alasan, ruzi alasan, əşk, nökək, dədə nənənin hürmətin saxla. Vəllah dədənənədən olmaz, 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 cavan dadaş, qədrin bilər. Dünyada hər kəslə savaşsın, sözün olsa, Hacriza, hər kəslə sözün olsa, görərsən gətiribsən barışıqa, ikisini də gətiribsən barışıqa. Ya valla, elə biyazı səndə olsa, biyaz da məndə, hər hal həqqim, mənim də həqqim var da, günahın biyazı məndə olsa, biyaz da səndədir, hələ münsif adam olsa. Dədədir, bir də görəsən o qədər səhv o dədəni deyəm, dədədən olmaz, amma görəsən o qədər incidibsən, incidibsən, incidibsən. Dey ağa, mənim sənətli oğlum yoxdur, get hər iş görürsən, gör. Tənbih hüzünən, ha, nə biat olar, hə? Qardaşdır, ay qardaş, dey valla, onlar bizə gəlmək, mən də onlara getməyəm. Əcəb, fəqət bir yer, dostdur, rəfiq fabrikdir, 30 ildir dost sana. Oğlunun toyunda mənə gec dedi, küsdi. Təqsir ondadır, məndə günah yoxdur. Amma, fəqət bir yerdə, nə qədər təqsir səndə olsa, özü yalacaq öz boynuna, deyəcək yox, günah məndə oldu. O fəqət nənədir, nə qədər sən müqəssir olasan, deyəcək yox, mən bahis oldum, təqsir məndə oldu. Rubab öz yazıyla dedi, haqlı sən gəlməyəsən. Çün səni xoş saxlamadı. Bətər ağlayı, bətər. Kur olunca gərək ağlaydım əli. Ağlamadım. Əlimi bağladım əmma. Yarovi. İndi hər yerdə sən əlləri qalxız.
vəhdən uçadan dələr ya Hüseyin.